Aqrar Kredit və İnkişaf Agentliyi tərəfindən monitorinqləri başa çatmış daha 44.038 torpaq sahəsi üzrə 30.715 fermerə payızlıq əkinlərə görə subsidiya ödənilib. Son ödəniş üzrə AKİ tərəfindən fermerlərin kartlarına 7.919.101 manat subsidiya köçürülüb. Bununla da 2020-ci ilin payız əkinlərinə görə 294.499 fermerə 121 milyon manatdan artıq subsidiya ödənilib. Bu da payız əkinlərinə görə elektron kənd təsərrüfatı Fatı informasiya sistemində subsidiya müraciəti formalaşmış fermerlərin 96 faizi deməkdir. Monitorinqlərin başa çatması ilə dərhal sonra ödəmələr fermerlərə verilir. Monitorlərin müddətinin və mərhələlərin bəyanların uyğunluğundan və fermer sahələrinin əkilmiş həm də bitkinin növündən asılıdır. Bu zaman peyk vasitəsi ilə monitorinqlər aparılır və ya həm yer, yerüstü birbaşa E, monitorinqlər həyata keçirilir və bütün bu proses hamısı monitorinqlərin uzanması bəzən e, ləngiməyə səbəb olur və subsidiyan e, müəyyən bir müddətdən sonra fermerə çatması ilə nəticələnir. Torpaqların monitorinqi aparılır. O səbəbdən bəzi e, fermerlərə e, köçürmələr olmayıb, monitorinqlərin nəticəsi e, bitən kimi onların e, hesablarına subsidiyalar köçürüləcək. Bu nə deməkdir? Torpaq sahələri 1 hektara qədər olan fermerlər və sənədləri qaydasında olan fermerlərə dərhal subsidiyalar verilir. Aqrar Kredit və İnkişaf Agentliyinin İctimaiyyətlə Əlaqələr şöbəsinin müdiri Ruslan Zeynal bildirdi ki, bu ilkin monitorinqlərə təsir edən amillərdən biri də ölkədə ilk dəfə idi torpaq sahələrinin icbari qaydada aqrokimyəvi analizlərə cavab olunmasıdır. Hazırda 1503 nəfər fermer ümumilikdə 24761 hektar torpaq sahəsi üzrə aqrokimyəvi analizlərin nəticələrini təqdim etməyib. Bu səbəbdən həmin fermerlərə subsidiyaların ödənilməsində ləngimələr baş verir. Onlar öncədən Elektron kənd təsərrüfatı informasiya sistemində qeydiyyatdan keçməlidirlər və özləri haqqında, torpaq sahələri haqqında məlumatları dolğun şəkildə yerləşdirməlidirlər ki, subsidiyaların ödənilməsi ilə bağlı hər hansı bir problem yaşanmasın. Xüsusi olaraq vurğulamaq istəyirəm ki, əgər fermerlərdə sənədlər qaydasında olsa, vaxtında öz əkdikləri bitki ilə bağlı məlumat versələr, hər şey qaydasında olacaq və zamanı gələndə subsidiya almaqla bağlı hər hansı bir problem yaşamayacaqlar. Kənd təsərrüfatı Nazirliyi AKO olaraq əsas məqsədimiz ondan ibarətdir ki, dövlətin fermerə, kəndliyə ayırdığı maliyyə yardımı ona haqqı olan insanlara çatsın və onlar bundan yararlansınlar. Nəticə etibarilə öz təsərrüfatlarını inkişaf elətdirsinlər. Qeyd edək ki, hazırda 3000 nəfərə yaxın fermerin sahəsində monitorliklər bitməy üzrədir. 3183 fermerin torpaq sənədləri isə təhlil edilir. 5107 fermerə isə yeni fermer kartı sifariş edilib.